Cahangirova Fərid Nadiroğlu, Masallı rayon Ərkon qəsəbə sakini, o cümlədən Masallı şəhərin 20 yanvar küçəsində yerləşən Cənub Mol Ticarət Mərkəzinin icraçı direktoru. Mənim bugünkü müraciətim ondan ibarətdir ki, bir neçə gündür ki, mən Masallı rayon icra hakimiyyətinin sürücüsü vəzifəsində çalışan, amma Masallı rayonunun ağası kimi özünü qələmə verən Zamin Kazımov haqqındadır. Bir neçə gündür mən onun saxtakarlıqları, qanunsuz əməlləri haqqında, dövlət büdcəsinin mənimsəməsi haqqında, sahibkarlara göstərdiyi süni müayinələr haqqında paylaşımlar edirəm. Və nə edirəm? Faktlarla, sübutlarla edirəm, açıq-aşkara. Çünki qorxacağım, itirəcəyim bir şey yoxdur, gizlədəcəyim də bir şey yoxdur. Bu günləri TikTok səhifəsində Zamin Kazımovun sayəsində bir də fake səhifə açılıb. Görülən işlərin onların vasitəsilə, onların vəsaiti ilə və digər səbəblərdən əmələ gəlməsini qeyd edirlər. Onu da qeyd edeyim ki, elə bunu desəm biri bəsdir ki, orada bütün xərclər mənim və digər qonşuluqda olan ərazi sahiblərinin nümayəndəsi olduğum sahibkarın vəsaiti hesabına abadlaşma işləri gedir. Bunlar 1500 manat o vaxtı şəhər ərazi nümayəndəsi işləyən yaxşı insanlardan biri, yəni çox da işləmədi, bunlarla hər adam işləyə bilmir. İndi araşdırsınız, görəcəksiniz ki, Masallı rayon icra hakimiyyəti aparatından bir neçə nəfər son dövrlərdə Zaminin diktəsi altında işləyə bilmədikləri üçün ərizələrin yazıbları çıxıblar. Kim Zamin dediyinə amin deyirsə, o da icra aparatında işləyə bilər. Kim demirsə, işləyə bilməz. Həmin o ərazi nümayəndəsi də oranı abadlaşdıranda 1500 manatlıq avadanlıq almışdı oraya üçün. Siyahini aparıb icra aparatında rəhbərliyə təqdim edib ki, belə pul borca götürmüşəm də, yəni bu qaytarmaq lazımdır. Həmin onlara böyük narazılığına səbəb olmuş ki, sən bu 1500 manatı niyə gətirib bura verdin, sən bunu ödəməliydin də. Yəni bunlar hamısı real faktlardır. Yəni bunlar fake səhifə açıb mənim əksimə nəsə paylaşmaqla reallığı sübut eləyə bilmirlər. Reallıq mənim dediklərimdir, reallıq göz qabağındadır. Əgər siz real adamsınızsa, real gəlin üzrə də məndən. Fake səhifələr niyə yaradırsınız? Ay Zamini dəstəkləyənlər. Niyə fake səhifə yaradırsınız? Gəlin açıq debata çıxay. Gəlin faktlarınızı qoyun ortaya, mən də faktları qoyum ortaya. 200.000 pul istəyibsiniz, məndən verməmişəm. Əcəb eləmişəm. Sən həmin zaminsən ki, məndən obyektimdə 2 dənə böyük dükan istəyirdin. Sən o 2 dənə dükanı vermənə, mən sənə yaşıl işıq yandırım, obyektivi tezliyinə başa çatdır. Həmin zaminsən ki, gəlib arxada bizə göstəriş verirdin ki, həmin ərazini belə ilin belə yaxşıdır, belə ilin belə yaxşıdır. Narahat olmayın, hər şey qaydasında olacaq. Bizə külli miqdarda vəsait xərc etdirəndən sonra gəlib deyirsən ki, bu ərazi bizimdir, bizə aiddir. Sən kimsən? Bələdiyyənin torpağıdırsa, bələdiyyə özünü idarə etmə qurumdur. Bələdiyyə gəlib öz torpağına yer dura bilmir. Sənin səlahiyyətin nədir ki, sən sürücüsən, get sürücülüyü elə də. Sən gəlib niyə burada cəmaatın işinə müdaxilə edirsən? Sənin bu müdaxilən də onu sübut edir ki, sən Masallı rayonunda bütün qurumlara rəhbərlik edirsən. Bunun tam məsuliyyətini mən deyirəm sənə. Sənin yanında sən olan tədbirlərdə heç bir məmur ağzını açıb danışa bilmir. Niyə? Çünki sən o atmosferanı yaradıbsan. Harada çatırsan, mən DTX-nın işçisi olmuşam, o nüfuzu yaradıbsan, cəmaatda qorxu yaradıbsan. Cəmaatda neynəsin? Ərənin evinin 3-5 dənə uşağı var, flankada krediti var, neynəsin? Sənin əlindən acından öləsi deyirlər ki. Məcbur olurlar, buna gəlib yanına işləyirlər. Araşdırayın, görəyin, Masallı rayon icra aparatında neçə nəfər bu yaxınlarda öz ərizəsindən işdən çıxıb. Sən diktörün altında işləmək istəməyiblər. Memar yox idi Masalda, sən gəlib memar əvəz edirdin, memarlıq şöbəsinin müdürü olurdun, ay Zamin. Memar yoxdur Masalda. O ixtisas üzrə ali savadlı adam yoxdur Masalda. Sən gəlib işləyirsən orada. Çünki sənin marağın vardı orada. Çünki sənin orada bilmədiyin şeylər vardı. Ola bilər həmin o vəzifədə işləyən qanuni qərar verər, kimsə gedər qanuni obyekt tikər. Gəlib sən
belə deyə də xeyir-dua almalıdır, dırnaqarası xeyir-dua almalıdır. Bəsdir, yığışdır özü. Sürücüsən, gel sürücülüyü belə. Buradan da Araz Əhmədova səslənirəm. Araz Əhmədov, cənab prezidentimiz sizə etimad göstərib Masallıya 230 min əhalisi olan xalqa xidmət eləməyə göndərib. Sizdən xahiş edirəm, cənab prezidentimizin sizə göstərdiyi etimadı doğruldur, sahibkarlığın inkişafına, iş yerlərinin açılmasına dəstək verəsiniz. Bilmirəm nə qədər bilirsiniz, bilmirsiniz, amma bilməmiş də olmazsınız ki, sizin sürücünüz Masaldan nə oyunlardan çıxır. Masallının Heydər Əliyev Parkın bütöv verib qardaşı Raminə. Masalda oran işlətməli işsizimiz yoxdur bizim, qazimiz yoxdur, şəhid ailəsi yoxdur. Niyə Ramin gəlməlidir, Zaminin qardaşı o boyda parkdakı olan çayxanalara, kafelərə ağalıq eləməlidir? Haqq qoymalıdır. Niyə? Niyə Zamin gəlib torpaqları qanunsuz sənədləşdirib, Masanın aerodromu olan, təcili yardım helikopteri oturmaq üçün xəstəxananın yanında olan ərazini qanunsuz doldurub, sənədləşdirib digər şəxslərə satmalıdır? Ayıbdır. Zamin, mən nə deyirəm, faktla deyirəm, sübutla deyirəm, hələ çoxlarını da deməmişəm. Yaxın günlərdə deyəcəm. Mən elədiyin təkliflər, asan xidmətdə oturduğumuz 3 saat olan mübahisəmizdə, mən elədiyin təkliflər, Ruslan Baxışovla bir yerdə mən elədiyin təkliflər, hamısını açacam. Kimə nə torba tikmək istədiyim, mən elədiyin təkliflərdə, filan kəsdən uzaq qal, biz onun torbasını tikək, ərazini ona satay, pul qazanay, sənə də verəcək. Mən razılıq verməyəndən sonra məni də başladı uzaqlaşdırmağa. Həmin Afər Cahangirovam, həmin Zamin Kazımovsan. Cəsarətin çatır, gəl çıxay debata, sən də faktlarından, mən də faktlarımdan. Ayıbdır sən üçün, gedib orada fake səhifə yaradırsan. Elə sən kimi adamın fake'inə gələn də sənin kimi adamdır. Düşüncəsi o qədərdir elə. Cəsarətin var, çıx meydana, açıq aşkar. Mübarizəmizi aparay, qanun çərçivəsində tədbir görünsün, sənin saxta sənədlərində ortaya çıxsın, saxta obyektlərində o molların adını alıbsan, parkla üzbəyiz, bankomatla üzbəyiz, molla, şeyxin, hacı filan kəsin adını aldığın obyekt var, obra obyektlər var, hamısını açıb qoyacam ortaya, narahat olma. İndi gör fake necə olur, fakt necə olur.